Qarabağ xanlığının yaranması Pənahəli xanın adı və fəaliyyəti ilə bağlıdır. Çünki 1747-ci ildə Nadir Şahın ölümündən sonra Pənahəli xan Qarabağa qayıtdı və Nadir Şahın dövründə Qarabağdan didərgin salınmış bir sıra soylar var idi ki, onların Qarabağa yenidən qayıtması üçün şərait yaratdı. Və ilk növbədə Bayat ətrafında, yəni ki, qalanın tikilməsinə başlanıldı. Xüsusilə də Ağcabədi yaxınlığında Kəbirli mahalında tikilən bu qala, Bayat qalası, Qarabağ xanlığının ilk iqamətgah yerlərindən biri kimi göstərilir. O dövrdə aparılan döyüş əməliyyatlarından sonra Pənahəli xan aydın oldu ki, bu qalanın, yəni ki, Bayat qalasının strateji əhəmiyyəti o qədər də yüksək deyil. Yəni ki, dağlıq ərazilərlə əhatə olunmamışdı və o baxımdan 1748-ci ildə salınmış bu qalanı artıq ondan bir qədər kənarda, yəni Ağdam yaxınlığında Şahbulaq deyilən ərazidə, Tərnəküt deyilən ərazidə, yəni Şahbulaq adlı bulağın yanında, Ağdamın təxminən 10 kilometrində Şahbulaq qalası adlı bir qalanın salınmasına deməli göstəriş verdi. Və həmin dövrdə o qalanın salınması o dövrdəki dövrdə strateji əhəmiyyətli bir qala idi və o qalanın ətrafında deməli məscid, yaşayış yerləri və digər təyinatlı obyektlər salındı. Və həmin qala, Şahbulaq qalası Azərbaycan memarlıq üslubunu əks elətdirən çox əhəmiyyətli bir qala idi ki, Ağdam yaxınlığında, baxmayaraq ki, Ağdamın bir hissəsi düzən ərazidir, amma dağlarla əhatə olunmuş meşəlik bir ərazidə salınmışdı. O dövrdə Pənahəli xan istəyirdi ki, daha da strateji əhəmiyyətli bir, əlçatmaz bir yer axtarırdı. Əlçatmaz bir yer axtarırdı. O yerdə məhz Şuşa idi. Və həmin o sənətkarları, o stili, yəni o hansı stildə əgər tikilmişdirsə o Qarabağ Şahbulaq qalası, eyni ilə də həmin stili gətirdi Şuşaya, qala divarlarına, Gəncə qapısının salınması və Şuşanın qala divarlarının salınmasının bütün deməli xüsusiyyətləri, yəni memarlıq xüsusiyyətləri hamısı eyni ilə Şahbulaqda olduğu kimi saxlanıldı, yəni o davam etdirildi. Şəhərin 3 qapısı olubdu. Birinci Gəncə tərəfdən qapısı Gəncə qapısı adı ilə məşhur idi. Bax, hazırda biz dayandığımız isə Gəncə qapısı idi. Şuşanı Gəncə ilə birləşdirən, Gəncəyə gedən yolun üstündə idi. İkinci bir qapı İrəvan qapısı idi ki, və ya Xəlfəli qapısı deyirdilər. O Xəlfəli kəndindən keçib Şuşanın İrəvana gedən yoluna birləşirdi. Üçüncüsü isə Ağolan qapısı idi. Ağolan qapısı müəyyən tarixin müəyyən dövrlərində bir qədər dağıntılara məruz qalmışdı. Nə olmuşdu ki, Şuşa həbsxanası tikilən vaxtı o qapının özü həbsxananın hasarına düşmüşdü. Demək olar ki, o qapı həbsxananın hasarı ilə birləşmişdi. Deməli, bu üç qapı Şuşanın əsas qala qapıları olmuşdu.